xahiş edirəm. Əuzubillahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Hazırlaşdırın. Atar səndən. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Xəbər verdiyimiz kimi, noyabrın 21-də itkin düşən 10 yaşlı Nərmin Qulyevanın meyidi yanvarın 6-sında kənd ərazisində tapılıb. Bugün isə o kənd qəbirstanlığında dəfn olunub. Yüzlərlə insanın qatıldığı izdihamda Nərmin üçün susma, qatilə ölüm şüarları səsləndirilib. Dəfn mərasimində nəinki kənd sakinləri, hətta qonşu rayonlardan da insanlar qatılıb. 10 yaşlı Nərminin qatilinin tapılmasını kənd ağsaqqalları, ziyalılar kimi bütün onu son mənzilə yola salanların hamısının arzusudur. 5-ci sinifdə oxuyurdu Nərmin. Dəfn mərasiminə onun həm sinif yoldaşları, həm müəllimləri gəlmişdi. İnsanlığa sığmayan bu vəhşiliyi həyata keçirən şəxs və ya şəxslərin tezliklə aşkar edilərək qanun qarşısında cavab verib cəzalandırılmasını istəyir hər kəs. Nərminin cənazəsi Dondarquşçu kəndində babası evindən götürülüb. Atası Şərif Quliyev isə qızının qatilinin və ya qatillərinin tezliklə tutulmasını istəyir. Nərminin atası aparılan tibb ekspertizasının ilkin nəticələri haqqında açıqlama verib. O, meyidin müayinəsi zamanı bəzi faktların aşkarlandığını və qızının baş hissədən zərbə aldığını qeyd edib. Qeyd edək ki, Tovuz rayonunun Dondarquşçu kənd sakin 10 yaşlı Nərmin Şərif qızı Quliyeva noyabrın 21-də itkin düşüb. Bu haqda ailəsi tərəfindən hüquq mühafizə orqanlarına məlumat verilib. 45 gündən sonra yanvarın 6-sında axşam saatlarında onun meyidi kənd ərazisində yandırılmış halda yol kənarında ağacın dibində aşkar olunub. Faktla bağlı Tovuz rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri üzrə cinayət işi açılıb araşdırma aparılır. Mərhumənin qohumları, yaxınları bu vaxtda bu ana qədər zəhmətini, əziyyətini çəkənlər, ola bilər qohumda, qonşuqda haqqı olanlarınız olar. Haqqınızı halal edin. Rəhmət edin. Amin. Və beləliklə mərhumənin meyyid namazına başlayırıq. Diplomu gətirsən, aynər mi? Aynər mi? Aynər mi? Aynər mi? Aynər mi? Aynər mi? Nə yaxşı gəlb gəldin? Aynər mi? Bu kəndə tapılmadın, aynər mi? O nərminlərə qalır. Nərmin daha qanunlarla işləyəcək. Ya tapırı, ya tapırı. Ancaq özün qoşdana. Hamımız deyək Allah rəhmət eləsin. Və hamınızdan xahiş olunur mərhumənin ehsana sifrəsinə dəvət edin. Qaldırın yerə qoyun. Baş qabı. Baş qabı. Allah rəhmət eləsin.